Hər vaxtınız xeyirli olsun. Bu videoda əgər hesabınız eBay-də suspend olubsa, hansı addımlar atmalıyıq onlardan bəhs edəcəm. İlk növbədə suspendin hansı forması olduğunu bilməyimiz lazımdır. eBay-də 3 növ suspend var. Hold, Restriction və Suspension. Hesabımız hold olduqda, yəni askıya alındıqda, sadəcə eBay ilə bir iki dəfə meyilləşərək bu problemi həll edə bilərik. Əgər Restriction olubsa, bu deməkdir ki, eBay hesabımıza bəzi qısıtlamalar gətirib. Bu nə zaman ola bilər? Məsələn, satıcı səviyyəmiz aşağı olduqda eBay bizə daha çox komissiyalar tətbiq edə bilər, eləcə də listing sayımızı endirə bilər. Son olaraq isə ən ağır forması suspensiondur. Bu halda isə bəzi addımlar atmaq lazımdır. İndi isə gəlin baxaq ki, o addımlar hansıdır. İlk növbədə bir şeyi dərk etmək lazımdır ki, əgər bu durumda eBay haqlıdırsa, hesabınızın asılması bir o qədər də çətinləşəcək. Əvvəlcə edəcəyimiz şey səbəbi öyrənməkdir. Əmin olmaq lazımdır ki, eBay VPN-ə daxil olmamısınız və yaxud eBay-də saxta məlumatlardan istifadə eləməmisiniz. Eləcə də riskli və markalı məhsullar paylaşmamısınız. Bundan əlavə, tracking kodlarını vaxtı-vaxtında artırmışsınız və sifarişləri göndərmişsiniz. Daha sonra işi avtomatlaşdıran üçüncü tərəf proqramlardan istifadə etməmişsiniz və eBay fiilərini vaxtında ödəmişsiniz. eBay fiiləri o qədər önəmlidir ki, hətta hesabınız suspend olduqdan sonra belə bu fiiləri ödəmək lazımdır. Növbəti olaraq elə biləcəyimiz şey eBay-ə zəng etmək və yaxud maillə əlaqə saxlamaq olacaq. İlk növbədə suspend olan hesabınızla mail atmağa çalışın. Əgər həmin hissədə bu sözü görürsünüzsə, deməli yeni bir hesab açmalısınız. Yeni hesab açandan sonra həmin hesabla mail atın və aşağıda səbəb olaraq qeyd edin ki, mən öz hesabımla mail ata bilmədim. Eyni zamanda suspend olan hesabınızın mağaza adını və həmin mağazaya bağlı olan maili də bildirməyiniz lazımdır. Daha sonra maildə detallı şəkildə hər şeyi izah etməlisiniz. Bütün məlumatlarla eBay-i təmin edəcəyinizi deməlisiniz və deməlisiniz ki, burada bir yanlışlıq var və bunu düzəltməyə ehtiyacımız var. Əgər hər şeyi detallı şəkildə izah eləmişsinizsə və eBay-ə inandırmışsınızsa, onlar sizə yeni bir maillə dönüş edəcəklər. Həmin maildə sizdən bəzi sənədlər istəyə bilərlər. İlk növbədə Proof of Identity hissəsinə daxil olun. Burada pasportunuzu, şəxsi vəsiqənizi və yaxud sürücü vəsiqənizi göndərə bilərsiniz. Vəsiqənin hər iki üzünü atmağınız lazımdır. Elə edin ki, şəkillər aydın şəkildə düşsün və bütün sözlər oxunsun. Bu isə sizin şəxsiyyətinizi təsdiqləmək üçündür. Əgər 18 yaşdan aşağısınızsa, bu sənədlərin heç bir mənası olmayacaq. Növbəti olaraq Financial Information hissəsində sizdən qəbz və yaxud rekvizit istəyə bilərlər. Eləcə də deyə bilərlər ki, tədarükçülərdən aldığınız malın qəbzini bizə göndərin. Bunlar təbii ki, PDF formatında olmalıdır və içindəki adlar, adreslər eBay hesabınızla eyni şəkildə olmalıdır. Yəni, eBay hesabınızda hansı adı və adresi istifadə eləmişsinizsə, burada da eyni şeyləri istifadə eləmək lazımdır. Yəni də komment hissəsində suspend olan hesabın adını, mailini və niyə oradan yazmadığınızı ətraflı şəkildə bildirin. Bayaqda qeyd etdiyim kimi 18 yaşdan böyük olmalısınız və 24 saat ərzində çox güman ki, bu mailinizə cavab gələcək. Əgər sənədlər doğrudursa, çox güman ki, hesabınızı açacaqlar. Yox, əgər bu üsul alınmazsa, eBay ilə canlı sata qoşula bilərsiniz. Bunun üçün eBay-də Help and Contact hissəsinə daxil olmanız lazımdır. Bu hissəyə daxil olandan sonra aşağı inirik və burada Fee və Billing hissəsi var. Burada daxil olduqdan sonra aşağıda Selling Fees artikluna daxil olun və ən aşağıya indikdə Chat with us və yaxud Email us butonunu görə bilərsiniz. Bunları etdikdən sonra onlarla canlı şəkildə danışa bilərsiniz. Bir çox hallarda onlar sizi yola verməyə çalışır və buna imkan verməməlisiniz. Onlara qeyd edin ki, mənim həqiqətən də köməyə ehtiyacım var və mən istəyirəm ki, eBay hesabım açılsın və yaxud sizi bütün məlumatlarla təmin edə bilərəm. Bir yanlışlıq var və bu kimi sözlərdən istifadə edin. Bu yolda alınmasa, eBay ilə Facebook, Messenger, Twitter və başqa platformalardan əlaqə saxlaya bilərsiniz. Sadəcə bu platformalara eBay Business yazın və onlara mesaj yazın. Deyin ki, sizi vəzifəli bir şəxsə yönəltsinlər. Növbəti olaraq vəzifəli birinə zəng etmə imkanınız var və onu da bu nömrə vasitəsilə eləmək olar. Yeni zəng edəndə əgər ingilis diliniz bir o qədər yüksək səviyyədə deyilsə, deyin ki, sizdən biraz yavaş-yavaş danışsınlar. Daha sonra bayaq qeyd elədiyim kimi dəfələrlə onlara deyin ki, sizi bütün məlumatlarla təmin edə bilərəm. Bir yanlışlıq olub. Mən eBay-ə yeni başlamışam və eBay qayda-qanunlarını bilmirəm və lütfən mənə yardım edin. Bu üsulda alınmasa eBay UK ilə əlaqə saxlaya bilərsiniz. Çox zaman hesabların bağlanması və yaxud suspendlərinin açılması eBay İngiltərə şöbəsi tərəfindən həyata keçirilir. Onlarla da bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Danışanda indiyənə qədər keçdiyiniz bütün yollara deyin. Deyin ki, dəfələrlə sizlə əlaqə saxlamağa çalışmışam, sənədlər göndərməyə çalışmışam, lakin mənə geri dönüş olmayıb. Bu vasitədə alınmasa özəl link və kod vasitəsilə məlumatları göndərə bilərsiniz. Bura daxil olduqdan sonra eBay hesabınızın parolunu və loginini yazırsınız. Daha sonra yenə sənədləri yuxarıdakı kimi, yəni burada qeyd etdiyim şəkildə göndərmək lazımdır. Proof of Identity hissəsinə şəxsiyyət vəsiqənizi, pasportunuzu və yaxud sürücülük vəsiqənizi, Financial Information hissəsinə qəbz və yaxud rekvizitləri və Comment hissəsinə də belə bir kod yazmalısınız.
Kod yazdıqdan sonra aşağı dərəcədə mağazanızın adını və ondan da aşağıda hesabınızın bağlı olduğu maili yazmalısınız. Və bununla da məlumatları göndərdikdən sonra çox güman 48 saat ərzində sizə geri dönüş edəcəklər. Əgər bu üsulla da bir şey alınmasa, təşkil edəcəyiniz şey yeni bir hesab açmaqdır və eBay'ə baş gözlə davam etməkdir. Onu deyim ki, əgər biz eBay daxilində satış həyata keçiriksə, eBay'in qayda qanunlarına riayət etməliyik. Əgər siz yeni hesab açıb, yeni qayda pozuntuları eləyəcəksinizsə, onda isə yeni hesab açmağınıza ehtiyac yoxdur. Çünki nəticədə yenə eyni şeyləri təkrarlasanız, təkrar suspend ola bilərsiniz. Əgər yeni hesabınız, yeni açdığınız hesab suspend olubsa, çox güman ki, açılış suspendi və yaxud başqa digər xırda məsələlərdən olub. Ona görə də yenidən başa qayıdın və bu addımları yenidən təkrarlayın. Və çalışın ki, eBay daxilində bu qaydaları riayət edəsiniz. Bugünlük deyəcəklərim bu qədər idi. Burada gördüyünüz faylı Word formasında Telegram kanalında tapa bilərsiniz. Telegram kanalının linkini açıqlama hissəsinə qeyd edirəm və həmin kanala daxil olaraq bu faylı yükləyə bilərsiniz. İçindəki link və yaxud başqa kodlar üçün. Hələlik isə bu qədər. Digər videolarda görüşmək ümidi ilə. Sağ olun.